Elək abunə olunub ki, sağ əldədir də bu maşın. Bəli, bəli, buraxmalıyıq. Qoy indi gözləmək lazımdır ki, o başa düşsün sağ əl qaydasını. Səma, acı qazı ver. Axı arxada maşın gəlir. Qorxma dedim, qazı ver dedim. Ay mama. Qazı ver, qorxma. Yəqin ki arxadan gələn. Bu hardan gəldi çıxdı bəyəm? Beton qarışdıran, sement qarışdıran. Səma xanım, bax bu xətləri görürsünüzmü? Ha? Hər birinin qiyməti 20 manatdır. İndi bax varmı dairədə maşın? Yox. Qazı ver, tez. Tez, tez, tez. Ayaq uydurmuşsa düz gedəcəyik. Bax bu maşınlar bu da qayda pozurlar. Niyə? Bizi buraxmırlar. Bax bu taksist də qaydaları pozur. Gedin, gedin. Gedin, bizdən uzaq olun. Çama yuxarı bax, həm yaşıl yanır, həm qırmızı. Ay, mama. Qaz ver, ehtiyatla ver. Bu nə deməkdir? Hansı sərf edir sənə? Mənə qaz ver. Yaşıl. Qaz ver, qaz ver, qaz ver, qaz ver, qaz ver. Həyatı və iki svetofor, orada iki işığı birdən yandı. Görürsən, elə bil ki, bilirdilər ki, sən gələcəksən. Qazda nə hal çəkdin sən? Neynirəm? Qaz artırırsın. Düşürəm tunelə? Bəli. Mama. Ayaq qoydun torumuza, səmam. İki zolaq varsa. De? Tuneldə iki zolaq varsa, aha, heç vaxt sol zolağı tutma. Qazı ver. Sol zolaq, niyə? Birincisi, burada sürət maksimum nə qədərdir? Baxmayaraq ki, sürətin sürət işarəsi yoxdur. 60-dır da şəhərdə. Düzdürmü? Səni o zolaqda qoymayacaqlar 60-dan getməyə. 100-dən getmək istəyənlər, uçanlar qoymayacaqlar. Gəlib uçsunlar. Bu birincisi. İkincisi səbəb odur ki, sol zolaq o dünyaya yaxındır. Səma. Bəli. Nə hadisə olur, orada olur. Axı sən görürsən ki, bardur da yoxdur. Qarşıdakı zolaqda nəsə problem olsa, hansı zolağa tullanacaqlar? Sol zolağa. Düzdürmü? Səma, bir sirr də deyim sizə. Bax, deməli yol ötürücülərin axırı çox xatalıdır. Ayağı qoydu. Bəli, nəsə çıxa bilər. Bax, bax, insanlar çıxa bilər, ya maşın çıxa bilər. Yol sənindir, sağdakılar sənə yol verib çıxmalıdırlar. Yol polisi maşınında sayrışan ışıqlar yanırsa, o qaydalardan qıraq ola bilər. Bəli. O zaman, şey bəli, o indiki kimi sayrışan ışıqları yandırmalıdır və səs siqnallarını yandırmalıdır. Bu zaman biz ona yol verməliyik. Deməli, hadisinə yerinə gedir, ya belə. Aydındır? Hə, ona görə özü qorunmalısan. Azıcık azı veririk, Səman. Ayaq qoyuruq torumuza. Qara maşının qapısı açıla bilər? Bəli. Gedə bilər? Bəli. Dövmə ışıqlarını yandıracaqmı? Xa, xa. İndi ayaq qoyuruq torumuza. Səman, elə yola, elə, deməli... Yol ayrıcı da. Xatalı yol ayrıcıları var. Məsələn, mən olaraq proklet edirəm. Piyada. Qazdan önce fikir ver, piyada lazım olmayan yerdə keçir, həm də yola baxmır. Bu, Strauss politikasıdır. Strauss Azərbaycanca nədir? Dəvə quşu. Dəvə quşu. Problemə baxmıram, problemim yoxdur. Mən yola baxmıram, mənim basmazlar. Semaşkada doludurlar, səhəbə. Ayaq tormuza. Bir neçə palatada həmin o... Nə baxır? Bəli, bəli, sıxır hissəyirsən. Ayaq tormuza, ayaq tormuza. Qadından xoşun gəlir? Mənim yox. Niyə? Bulvardadır mı? Amma yoldadır. Səki var. Biz elə bir ikinci dərəcəli yoldan sola dönəcəyik. Ona görə sağda dayandıram, stop. Yox. Maşın yoxdur. Qaz ver. Orada mənim stop işarəsi var idi. Və yaxud stop xətti var idi. Ayaq qoydun durmuza. Bir kəxala, klasik bir kəxala. Yadında qala. Bir kəxala. Bir kəxala ümumiləşdirmiş qanunları. Bax, gör necə baxır o kişi mənə tərs-tərs. Nifrətlə baxır. Normaldır, normaldır, normaldır. Deyir, ay arvad, sənin nə işin var? Çox qorxulu yol ayrıcı var. Çox qorxulu yol ayrıcı. Yol bizimdir. Amma bizim üstümüzə sürəcəklər. Onlar elə bilirlər ki, siz tərəfdə olan yol veriş nişanı işləyir. Qaz ver. Amma işləmir axı. Çünki svetofor işləyir. Qazı ver. Bu nizamlanan yollar. Neynirəm, neynirəm, neynirəm. Ayaq qoy tormuza. Qaz ver. Bizə nə eləmək lazım, qaz ver belə. Qaydalarla yol sənindir. Amma sən... Dayanın. Qazı ver. Qazı ver. Səma, ayaq qoy tormuza. Avtobusa bax. Gəl, gəl danışaq, Səma. Qazı ver. Avtobus. Avtobus belə hərəkət eləməyə ixtiyarı var. Deməli, dayanacaqlardan o üstünlüyə malikdir. Amma o işığı yandırıb... Ayaq tormuza dönmüş ışıqlarını yandıraraq dayanacaqdan belə tərpənə bilər. Bəyəm orada dayanacaq var idi. Ayaq tormuza, sənə bir sirr açım. Bəzi avtobus sürücüləri üçün dayanacaq hər hansı sərnişinin ayaq tormuza saxla deməsi ilə olur. Yəni saxla deyən kimi orada dayanacaq. Bəli. Nişanlar yox, sərnişinlər əsasdır. Səma, bu nə işarəsidir? Bu başı yol. Ayaq tormuza, ayaq tormuza ola bilsin bizi buraxmasınlar. Siqnal veririk. Acı qazı veririk. Yəni ki, yollar qanunla sənindirsə, ayaq tormuza. Arxayın olma ki, səni buraxacaq. Ayaq tormuza, dövmə ışıqlarını sağa yandır, sağ zolağı tuturuq. Düzdürmü? Çünki biz düz gedəcəyik. Ayaq tormuzda, ayaq tormuzda, ayaq tormuzda. Bir balaca da bassın. Bir balaca da bassın. Bəsdir, Səma. Axı biz danışmışıq ideal tormuzlamadan. Heç nə eləmə, sən 5 alırsan. Dönmüş ışıqlarını keçirsən, sənin qiymətin olmaz. Əla, nə yanır svetofor orada?
Qırmızı, neçə saniyə qalıb? 11. Bəs o nədir? Baş yol işarəsi. O indi işləyirmi? Yox. Çünki svetofor işləyir. Svetofor xarab olsa bizə baş yoldur. Amma indi bizə baş yol deyil, çünki qırmızı yanır. Yaşıl yananda baş yol olacaq. Neyim? Düz qaz verirsən. Qaz verirsən. Qardaş, indi dönmə işıqları sola yandır, çünki sağda Parko demiş, taksilər. Atılmış taksilər. Başdı başına. Sən ayağı dörmüzə qoy. Görsən kapı açılıb. Deməli insan var orada. Ola bilər ona su lazım olsun. Onda nə edəcək? Qaçacaq da. Azı qazı verdin Səmam. Qazı verdin. Svetofor. Dörmüzəm. Bu nəzarət ondan ətalət sistemidir. Çalışırıq axətdə bas. Amma biz qaydanı pozmadıq. Qazı ver. Yox başım. Biz bunun qaydalarını niyə pozmalıyıq ki? Pozmadıq. Biz qaydaları yaxşı bilirik. Ayaq dörmüzə. Hardasa biz qaydalarla getməkdən həzz alırıq. Bəzi insanlar qaydaları pozmaqdan həzz alırsa. Bəli. Ayaq dörmüzə qoy. Ayaq dörmüzə görsən qapı açılır. Demək insan olar da. Yəni yiyəsi ora bura qaçır da maşın xarab olanda. Geç-gedə özünü arxaya sürürsən mi? Səma, dönmə işıqlarını sola yandır zəhmət olmasa. O qədər də gözəl durmamış o. Çünki sağdakı maşınlar yol ayrıcına 5 metr qalmış dayanmamalıdırlar. Onlar orada dayanmaqlar biz artıq sağ zolağı tuta bilmirik. Bir balaca basalamışıq axətdə, düzdürmü? Bu zolaqdan sola getmək olarmı? Bəli, Səma. Orada yerdə işarə var sağa və düz. Adın məsələdir ki, düz deməli tipinin üstünün içində deyil. Ona görə deməli o düz o deməkdir ki, oradan sola olar. Deməli, görürsən düz. Düz o demək deyil ki, aktivin. Nə edirəm? Sola. Sola dönürsən. Qazı ver. Sola dönürsən. Güzgülər neçdə? Solda maşınım var. Qazdan ayaq çək. Səma xanım, burada dayanacaq varmı? Oydu. Avtobus düz eləyibmi? Yooo. Qazı ver. Bu da o avtobusdan düşən sənin işində. Qazı ver. Qazı ver. Mən fikir vermişəm. Qazdan çək. Avtobusun sürücülərini çoxsa pis sürür. O sərin işindən düşürlər orada. Hı. Onlar da piyada kimi pisdirlər. Bəzilər yaxşı tapırlar bir-birini. Pis sürən maşından düşüb yolu pis keçirlər. Avtobus belə dayanmalıdır mı orta zolaqda? Yox. Yox. Solda isə boz maşın. Adam çıxa bilər. Bəli, qazı verir, yazca. Yox adamlar. Azca qaz ver dedim sənə. Sənin başqa yolu yoxdur daldan buralar. Ayaq qoydum da buradan adam çıxa bilər. Bu kişidən xoşun gəlir? Yox. Mənim yox. Belə keçən adamdan necə xoşumuz gəlsin? Səma, dönmə işıqlarını söndür, ayaq dönmüzü. Nə qanun pozuntusunu gördün, danış. Oradan belə kəskin dönmə olardı mı? Yox. Səma, ayaq qoy dönmüzü. Bir sirri açım. Bax, bu otları görürsənmi? Yəni, onun arasından. Onun arasından adam çıxa bilər. Sol zolağı tutma belə yerdə. Oldu mu? Qəfil çıxa bilər. Ayaq dönmüzü, Səma xanım. Qəfil basmır. Çıxa da oradan inə yanır. Sarı. Ay, sağ ol. Qəfil dönmüzü vermə, özü dayanacaq. Sən artıq ideal tormozlama basmışsan, Səma. Molodis. Səma. Halal olsun sənə. Bax, belə deyanda, bizim sürücünün baş tərpənməyəndə, sənin işinə birincisi rahatdır, ikincisi arxadan vurulma şansı sıfıra inir. Ən sol zolağı tutmuşuq. Sizə məntiq nə deyir, biz hara gedəcəyik? Sol. Ay, sağ olun. Sağ zolağı tutsaydıq, hara gedərdik məntiq? Sağa, amma eləsi var oradan oraya. Ortadan tutsaydıq. Deməli, məntiqlə belə olmalıdır. Belə olmalıdır. Belə çıxır ki, insanların çoxsu məntiqsizdir. Bəli. Bir dənə məsələ var. Qabağımızda iki avtomobil dayanıb. Əgər bunlar bizim zolaqda dayanıblarsa, deməli, bunlar da sağa getməlidir. Amma dönmə işıqları yandırmamışdılar. Qazı ver, sola getməlidirlər, yandırmadılar, elə dedi. Qazdan çəkdim. Fikir ver, ikisi də dönmə işıqlarını yandırmadılar. Mənim çətindimi dönmə işıqlarını yandırmaq? Yox. İlk vaxtlarda mən sizə görürsünüz, biraz kömək edirəm də sükanda. Qorxulu bir şey yoxdur. Ayaq dormuzda. Siz birinci dərsdən axı ideal sükanı saxlaya bilməzsiniz. Bəli. Ayaq dormuzda. Fərqlər görünür. Səma xanım, bir sirr dediyim də sizə. Qarşınızda nədir? Taksi. Taksi. Onun sərnişini varmı? Yox. Yox, özünüzü. O axtarır. O sərnişin axtarır. O maşın sürmür. O bu dəqiqə. Müştəri axtarır. Əgər yol qırağında kimsə adicə başını qaşırsa, əlini qaldırsa ki, başını qaşımaq. Qarşıda kəskin tormoz var. O elə biləcək ki, onu uzaqladı. Ayaq tormozda. Ayaq tormozda kəskin yox. Aydın deyil mi? Yəni özünüzü qoruyursunuz. Boş taksidən özünüzü qoruyun.